Bu, İkinci Dünya Müharibəsinin başlanması üçün yaşıl ışıq yandıran və tarixə Molotov-Ribbentrop paktı kimi düşən sənəddir. SSR-in Xarici İşlər üzrə Xalq Komissarı Vyacheslav Molotov və Almaniyanın Xarici İşlər Naziri Johann Ribbentrop'un imzaladığı müqaviləyə görə, ölkələrdən biri hücuma məruz qalardısa, digəri heç bir halda hücum edən tərəfə dəstək verməli deyildi. Avqustun 23-də imzalanan müqavilə Hitlerə sentyabrın 1-də Polşaya hücum etməyə imkan verir. Bu tarix İkinci Dünya Müharibəsinin başlanması günü sayılır. Tarixçilər hesab edir ki, Böyük Britaniyanın baş naziri Neville Chamberlain və onun fransız kollegası Edward Deladier o dərəcədə savadsız siyasətçi idilər ki, onlar Hitlerin Polşanın bir hissəsini işğal edib sakitləşəcəyini düşünürdülər. Amma ona bütün Avropa lazım idi. Hitlerə üçüncü ölkənin qarışmaması üçün təminat lazım idi. Bu vaxt rəsmi Berlin Londonla danışıqlar aparırdı. Bu məqamda Sovet İttifaqı da müharibəni ləngitmək üçün danışıqlara getdi. Moskva son cəhdini edir və Londonla Parisi özünə tərəf çəkmək istəyir. Ancaq cəhdi uğursuz olur. Sən demə, Fransa və Britaniya missiyaları anti-Hitler müqaviləsini imzalamaq səlahiyyətində deyirlər. Bu da Kremli almanlarla müqavilə bağlamağa məcbur edir. Sentyabrın 17-sində Polşa ordusunun nasistlər tərəfindən darmadağın edildiyi vaxt Qırmızı Ordu qərbə tərəf getdi. Moskva mübahisəli paktı imzalamaya bilməzdimi? Amma bu da son damla deyildi. Əgər qərb güclərinin Hitlerlə oyunları olmasaydı və Polşa 1939-cu ildə Qırmızı Ordunu Almaniyalı sərhədə buraxsaydı, Molotov-Ribbentrop paktı olmazdı. Molotov-Ribbentrop paktı 10 il müddətində imzalanırdı. Sənədin imzalanması dünyada böyük sensasiya doğurur və SSR ilə Almaniyanın xarici siyasətində ciddi dəyişikliklərdən xəbər verirdi. Amma paktın əsas ağırlığı gizli protokollardaydı. Bu protokollar rəsmi sənədə əlavə olunmamışdı və yalnız 80-ci illərin sonunda Mixail Qorbaçovun razılığı ilə ictimaiyyətə açıqlanmışdı.